Gəncədə isə növbəti gücləndirilmiş dezinfeksiya işləri aparılıb. Prosesə şəhər dezinfeksiya stansiyasının əməkdaşları və mənzil kommunal təsərrüfatı istehsalat birliyinin texnikaları cəlb olunub. Əsas prospekt, küçə və yollar xüsusi kimyəvi məhlulla yuyulub. Sakinlərdə, yol kənarlarında, park və meydanlarda obyektlərin qarşısında tibbi profilaktiki işlər görülüb. Yaşayış binaları, həyətlər, idman əyləncə qurğuları da dezinfeksiya edilib.